İqlim dəyişikliyi üzrə hökumətlərarası ekspertlər qrupu bəyan edib ki, yer əvvəllər hesab edildiyindən daha sürətlə isinir. Qeyd olunur ki, fəlakətli sonluqdan yayınmaq imkanı getdikcə azalır. Artıq planetdə orta hərarət 1,1 dərəcə artıb. Bu isə o deməkdir ki, istənilən halda ən geci 2040-cı ilədək yer 1,5 dərəcəyədək isinəcək. Lakin əgər karbon tullantıları bugünkü templə davam edərsə, o zaman həll edici 1,5 dərəcə səviyyəsi daha tez aşılacaq. Belə olan halda dünya ölkələrində daha intensiv təbii fəlakətlər, qasırğalar, quraqlıqlar, sel və yanğınlar müşahidə olunacaq.